Gün gələcək, qərbi Azərbaycandan olan soydaşlarımız öz yerlərinə qayıdacaqlar. Tam əminik ki, Prezident İlham Əliyevin dediyi bu söz bu dəqiqədə Ermənistanın altını üstünə çevirməkdədir. Görərsiniz, elə üzümüzə gələn həftə erməni ekspertləri, erməni başbilənləri, yaxud Ermənistanın Avropadakı bacı və qardaşları hay-küy salacaqlar ki, bəs Azərbaycan Ermənistan torpaqlarına iddialıdır. Əvvəla, gələn həftəni gözləməyib, elə indidən hayların cavabını verək ki, söhbət müharibə aparmaq, həmin ərazilərə silah göndərməkdən, müharibə ilə ərazi tutmaqdan, işğal etməkdən getmir. Bu bir. İkincisi, söhbət qədim Azərbaycan torpaqlarından gedir. Azərbaycan xalqının tarixin müxtəlif mərhələlərində zorla qovulduğu, deportasiya edildiyi ərazilərdən, dədə-baba yurdumuzdan gedir. Söhbət tarixi ədalətin bərpasından gedir. Nə deyir tarix? Prezident İlham Əliyev bu suala konkret faktlarla mərhələli şəkildə bir-bir aydınlıq gətirdi. Bir sözlə, 20-ci əsrin əvvəlindən etibarən Azərbaycanlara qarşı yürüdülən işğal, soyqırımı siyasətinin real mənzərəsini yaratdı. 1918-ci ildə təzə yaradılmış Azərbaycan Xalq Cümhuriyyəti özünün ilk qərarlarından birində bizim tarixi şəhərimizi İrəvanı Ermənistana faktiki olaraq bağışlamışdır. Bu bağışlanmaz bir addım idi, bu xəyanət idi və cinayət idi. Və bunu biz hamımız yaxşı bilirik, xalqımız da bunu bilməlidir. Biz heç vaxt tariximizi təhrif etməməliyik. Yəni görün, cəmi 2 il ərzində nə qədər böyük bəlalar gətirildi xalqımızın başına və əgər kimsə hesab edirdi ki, 1918-ci ildə İrəvanı Ermənistana verməklə biz hansısa daha böyük bəlalardan özümüzü sığortalamış ola bilərdik. Bax, Zəngəzurun Ermənistana verilməsi bir də onu göstərir ki, bu çox yanlış, səhv addım idi və dediyim kimi xəyanət idi. Heç vaxt hətta səndən güclü olan qüvvə qarşısında sən geri addım atmamalısın. Hər zaman öz hüququnu qorumalısan, xüsusilə doğma torpağını qorumalısan. Tarixdən o da kifayə qədər yaxşı məlumdur ki, Azərbaycan torpaqlarının işğalı, Azərbaycan xalqının tarixi yurdundan köçürülməsi prosesi 20-ci əsrin 40-cı, 50-ci illərində də davam etdi. Yəni, ermənilərin torpaq iddiaları, Azərbaycan ərazilərini nəyin bahasına olursa olsun mənimsəmək, dənizdən dənizə böyük Ermənistan yaratmaq arzuları bitmək bilmədi. Bu da təbiidir, çünki hayların öncə Çar Rusiyası, sonra isə Sovet İttifaqı kimi böyük qardaşı vardı. Nəticədə 1948-53-cü illərdə xalqımız növbəti dəfə deportasiyaya məruz qaldı. Özü də fikir verirsinizsə, dövlət başçısı təxminən saat yarımlıq çıxışında tarixi hadisələri, xalqımızın başına gətirilən müsibətləri konkret faktlar arasında paralelli aparmaqla çatdırır. Həmin dövrün reallığını detallı şəkildə ortaya qoyur. Məsələn, 1948-ci ildən danışanda Prezident 2-ci Dünya Müharibəsində qələbənin əldə olunmasında Azərbaycanın roluna diqqət çəkir. Sovet Azərbaycanından 300 min insanın həlak olmasını, həmçinin Sovet Ermənistanında yaşamış 10 minlərlə Azərbaycanların həyatını itirməsini xüsusi qeyd edir. Qələbənin qazanılmasında həlledici rol oynayan Azərbaycan neftinin əhəmiyyətindən danışır və bütün bunların qarşılığında da müharibədən, yəni 2-ci Dünya Müharibəsindən cəmi 3 il keçəndən sonra xalqımıza qarşı növbəti cinayətin törədilməsini, soydaşlarımızın növbəti dəfə deportasiyaya məruz qaldığını bildirir. Daha sonra isə məlum 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində yaşananlar və Qarabağın işğalı. Yəni, Prezident bütün bunlara toxunmaqla tarixin müxtəlif mərhələlərində faktiki ilə bugün də xalqımıza, dövlətimizə qarşı önərən haqsızlığın kökünü, real səbəblərini ortaya qoyur. Çünki proses bitməyib, əziz tamaşaçılar. Azərbaycana qarşı ərazi iddiaları bitməyib. Haqsızlıq, ədalətsizlik, ikili oyunlar, ikili yanaşma, erməni havadarlığı bitməyib və proses bugün də davam edir. Odur ki, Prezidentin dilindən səslənən bu sözlər o anlamı kəsb edir ki, bir,
biz tariximizi unutmamışıq. Hər şeyi dəqiqliyilə xatırlayır, ən xırda məqamı belə yaddaşımızda saxlamışıq. 2. Ermənistan'da konkret havadarlar da anlasınlar ki, dövr o dövr deyil. Bugün Azərbaycan hər qarış torpağının sahibidir və hər qarış torpağına qayıtmağa da iddialıdır. O cümlədən də əlbəttə ki, Qərbi Azərbaycana. Niyə? Çünki... Qərbi Azərbaycanlar qanunsuz olaraq deportasiya özü də dəfələrlə məruz qalmış toplumdur. Onların hüquqları bərpa edilməlidir. Və onlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Və mən bunu deyəndə mən təxmin edirəm ki, yenə də Ermənistanda növbəti dəfə isterika başlayacaq ki, ay Azərbaycan gəldi, bizi işğal elədi və s. Yox. Biz bunu sülh yolu ilə eləmək istəyirik. Biz hüquqlarımızı sülh yolu ilə təmin etmək istəyirik və yenə də deyirəm, bütün konvensiyalar bu hüququ tanıyır. Ona görə buna nail olmaq üçün o cümlədən biz beynəlxalq müstəvidə daha fəal olmalıyıq. Dünya ictimaiyyəti həm də onu bilməlidir ki, bugün Azərbaycanın bir məqsədi, bir məramı var. Biz 20-ci əsrin əvvəllərində Xalq Cümhuriyyətinin, daha sonra isə Sovet Azərbaycanın buraxdığı səhvləri düzəltmək, tarix ərazilərimizə qayıtmaq niyyətindəyik və bu proses artıq başlayıb. Dövlət başçısı Qərbi Azərbaycandan olan ziyalılarla görüşdə dediyi fikirlər, ünvanladığı konkret mesajlarla prosesə əlavə dinamizm verdi. Yalnız dinamizm deyil, həm də istiqamət trayektoriyasını, strateji hədəfləri bir-bir göstərdi. Fəaliyyət kursu ortaya qoydu. Biz nəyi, necə, nə zaman etməliyik suallarının cavabını verdi. Və dövlət başçısı açıq şəkildə bildirdi ki, 44 günlük Qarabağ savaşı Azərbaycan xalqına qarşı yürüdülən haqsızlığın, işğalın böyük bir hissəsini aradan qaldırdı. Yəni, Qarabağ azaddır. Bugün Azərbaycanlılar doğma Qarabağına 30 illik həsrət çəkdiyi dədə-baba ocağına qayıdır. Amma təkcə Qarabağ yox. Biz bütün tarixi ərazilərimizə qayıtmalıyıq.